достар салам Uzun fasilədən sonra görüşürük və ümid edirəm ki, bundan sonra belə uzun fasilələr olmayacaq. Arxada qalan 1 aydan 1 qədər çox müddətdə yeni video paylaşa bilməsəm də, ənənəvi istiqamət üzrə fəaliyyətim davam edib. Bu haqqda bir müddət öncə Patreon səhifəmizdə də məlumat paylaşmışdım. Yeri gəlmişkən, Patreonda layihəmizə maddi dəstək olan dostlarımız var. Videoya keçməzdən öncə onlara da minnətdarlığımı bildirmək istəyirəm. Məhs onların dəstəyi hesabına biz yeni videolar hazırlaya bilərik və sizi də patronlarımız sırasında görmək istəyirik. Elə indekrandakı QR kodu oxudaraq və ya videonun aşağısındakı linkə klik edərək Patreon səhifəmizə daxil ola bilərsiniz. Videoya gəlincə bu videoda bir neçə aktual məsələyə toxunacağıq və son günlər sosial media vasitəsilə dostlarımızın ünvanladığı sualları cavablandırmağa çalışacağıq. Başlayaq COP29-dan. Yaxın günlərdə Bakıda keçiriləcək tədbirdə iştirak edəcək xarici liderlərin adlarına aydınlıq gəlməkdədir. Bəs Pashinyan Bakıya gələcəkmi? Bir neçə ay öncə Facebook səhifəmdə paylaşdığım statusda ideya etmişdim ki, Pashinyan Noyabrda Bakıya gələcək. Onu da bildirmişdim ki, gəlməsə belə statusu yenidən paylaşacağam. Hələ ki Ermənistan dövlət başçısının Bakıya gəlməsi ilə bağlı rəsmi məlumat açıqlamayıb, ancaq mən yenə də Ermənistan hökumət başçısının Bakıya gəlməsinə ümid edirəm. BRICS çərçivəsində Kazanda keçirilən Əliyev-Paşinyan görüşü eləcə də tədbir müddətində iki liderin hər fürsətdə nələri isə müzakirə etməyə cəhd göstərməsi Hər iki tərəfin dialoqa istəkli olduğunu sübut edir. Sülh müqaviləsinin mətni ilə bağlı da son bir ayda maraqlı açıqlamalar eşitmişik. Doğrudur, bu məsələdə Ermənistan tərəfi daha emosional davranır və prosesin gedişində ixtimayeti məlumatlandırmağa tələsir və bu tələskənlik yeni suallar doğurur, amma yenə də prosesin axarında getdiyi duyulur. Sülh müqaviləsinin mətninin razılaşdırılması prosesi ilə bağlı Paşa naziri Nikol Paşinyan və parlamentin sədri Alen Simonyanın açıqlamaları tam olaraq üst-üstə düşməyib və bu da onu göstərir ki, bu istiqamətdə işlər dinamikdir. Digər tərəfdən bu həm də hakimiyyət təmsilçiləri arasında kommunikasiya qırıqlığını və tələskənliyi də sübut edir. Xatırlayırsansa Sabine çayınca dedikodu yayılmışdı ki, Azərbaycan və Ermənistan sülh müqaviləsinin imzalanmasını kopa saxlıblar. Kop hərəfəsində proseslərin dinamika qazanması, hətta mətnin son variantının razılaşdırılması ilə bağlı xəbərlərin yayılması sülh müqaviləsinin Bakıda imzalanması iddiasına inamı artırsa da, düşünürəm kop çərçivəsində sülh müqaviləsi imzalanmayacaq. Buna ola belə Paşinyanın o olmasa belə Ermənistan hökumət rəsmilərinin Bakıya gələcəyinə inanırəm. Digər bir məsələ İsrail ilə bağlıdır. İsrail-Fələstin müharibəsi ilə bağlı bir neçə dostluğumuzla maraqlı müzakirələrimiz olub. Çoxları soruşurlar ki, İsrail nə istəyir? Harda dayanacaq? Əvvəla onu qeyd etdim ki, İsrail-Fələstin müharibəsinə qlobal yanaşma tələb olunur. Bu yalnız Yaxın Şərqdə cərəyan edən proseslərin nəticəsi deyil. Bütün siyasi güclər prosesdə aktiv şəkildə təmsil olunurlar. Onu başa düşməliyik ki, dünya tam fərqli mərhələlənin astanasındadır. Bu mərhələdə silahlarla müharibələr aktual olmayacaq. Ərazi işğalları və digər bu kimi məsələlər də aradan qalxacaq. Xüsusilə Çinin iştiraki ilə qlobal əhəmiyyətli layihələr üzərində iş gedir. Bir müddət öncəyə qədər Çin İsrail və Fələstini barışdırmaq üçün təkliflərini hazırlanmışdı və Yaxın Şərqdə sabitliyin olması üçün can fəşanlıq edirdi. Təbii ki, bu səbəbsiz deyil. Regiondan uzaqda qərarlaşan Çin üçün Yaxın Şərqi maraqla edən Bir səbəb var, nəqliyyat dəhlizi. Biz əsasən orta dəhlis haqqında danışsaq da, Çin həm də İsrail vasitəsilə Aralıq dənizinə çıxmağa hədəfləyir. Doğrudur, bu ideyanın aktuallıq dərəcəsi tez-tez artıb azalır, amma hər bir halda Yaxın Şərqdə sabitlik Çinin layihələrinin təhlükəsizliyi baxımından əhəmiyyətlidir. Layihənin əsas alqalarından biri olan Türkiyənin regiona yaxınlığı bu məsələdə əsas faktorlardan biri hesab oluna bilər. Digər tərəfdən Yaxın Şərq vasitəsilə Aralıq dənizinə çıxışı hədəfləyən digər bir ölkə Çinin əsas rəqiblərindən hesab olunan Hindistandır. Hindistan Ərəb yarımadasından keçməklə İsrailə, oradan isə Aralıq dənizinə və Avropaya çıxmaq niyyətindədir. Bu layihə illərdir təxirə salınır. Əsas səbəblərdən biri maliyyə məsələləri olsa da, digər bir səbəb Yaxın Şərqdəki böhran vəziyyətidir. Qısaça Yaxın Şərqdəki bütün problemlər tezliklə həll olunmalıdır. İsrail bunu yaxşı başa düşür və ərazi ilə keçirmək baxımından son imkanlarını dəyərləndirir. İsrail qonşuluğunda yerləşən dövlətlərə ərazi iddiasını heç vaxt gizlətməyib və hazırki məqsəd mümkün qədər geniş əraziyə nəzarətə gəlməkdir. Çünki bir müddət sonra buna imkanı olmayacaq. İsrailin hara qədər davam edəcəyini təxmin etmək çətindir, amma Amerikanın İsrail vasitəsilə İranı aktiv müharibəyə cəlb etmək niyyətində olduğu duyulur. İran hələ ki İsrailə qarşı Yaxın Şərqdəki qüvvələrindən istifadə edir. Amma Lüban və Suriyada vəziyyət İranın məsələyə baxışını dəyişə bilər. Bu Cənubi Qafqazda da gərginliyin artmasına gətirib çıxaracaq. Azərbaycanın quru sərhədlərinin hələ də bağlı olması bəziləri birbaşa potensial İsrail-İran qarşıdurmasına bağlıdırlar və bildirirlər ki, İsrailin İran ərazisinə hərbi müdaxiləsi burada yaşayanların Azərbaycana kütləvi axınına səbəb ola bilər. Azərbaycan hökuməti bu ehtimalı nəzərə alaraq hələ ki quru sərhədlərini bağla saxlayır. Ümumilikdə mürəkkəb geosiyasi proseslər fonunda dünyanın siyasi xəritəsinin dəyişdiyinin şahidiyik və əslində Ukrayna-Rusiya müharibəsi də bu prosesə təsir edən məqamlardan biridir. Son günlər Ukraynanın ərazi güzəştləri ilə müharibəni bitirmək məsələsi aktualıq qazanıb. Bu reallaşacağı təqdirdə regionda çox maraqlı mənzərə ortaya çıxacaq. Rusiyanın Kırımı əldən vermək niyyətində olmadığı dəqiqdir. Ələ keçirilən digər ərazilərdə isə Rusiyanın siyasi təsir dairəsində olacaq yeni dövlətlər və ya inzibati ərazilər yarana bilər. Ukrayna müharibəsi Avropa İttifaqı üçün çox ciddi problemləri də özü ilə gətirib. İttifaqda yaşana fikir ayrılıqları ittifaqın gələcəyini sual altına atıb. Ukrayna, Gürcüstan və Moldovanın ittifaqa üzvlüyü məsələsinin aktuallıq qazandığı dövrdə Avropa İttifaqının xarici işlər və təhlükəsizlik siyasəti üzrə ali komissarı Jozef Borəlin "Yaxın 10 ildə Avropa İttifaqının tərkibinin genişləndirilməsi gözlənilmir" deməsi Maraqlı detal kimi qəbul olunmalıdır. Digər tərəfdən Gürcüstandakı son proseslər Avropa İttifaqının Gürcüstanla bağlı tələsik qərar verdiyini göstərir. Yeri gəmişən Gürcüstandakı siyasi proseslərin Ermənistana da çox güclü təsirləri olacaq. Növbəti videoda bu məsələdən danışacağıq, izləməyi unutmayın. O ki, qaldı Avropa İttifaqına gələcəyinə, ittifaqın yaxın 5 ildə üzv və ya üzvlər itirəcəyini gözləyirəm. İttifaqı ilk tərk edəcək ölkə İtaliya ola bilər. Xüsusilə Afrikalı miqrantların kütləvi axınından sonra İtaliyada yaranan vəziyyət millətçi siyasi qüvvələrin narazılığına səbəb olub. Bu İtaliyada faşizm meyllərini gücləndirib. Son vaxtlar İtaliyada neofaşistlərin ön planda göründüyünün şahidiyik. Böyük ehtimalla məs onların aparıcı siyasi qüvvə kimi ortaya çıxması və bunun nəticəsi kimi İtaliyanın ittifaqı tərk etməsini görəcəyik. Digər tərəfdən Almaniya və Fransa arasında fikir ayrılıqları Avropa ittifaqında siyasi böhrana gətirib çıxara bilər. Üzvlərin ittifaqı tərk etməsi və ya ittifaqın dağılması Avropada çox maraqlı mənzərə yaradacaq. İttifaqın dəstəyi ilə ayaqda qalan digər dövlətlər siyasi və iqtisadi böhranla üzləşəcəklər. Məsələn, Türkiyənin qonşuluğunda olan Balqaristanda Türkiyənin mövqelərinin birdən-birə güclənməsinə şahid ola bilərik. Xarici təsirlərin güclənməsini Balqaristan kimi ittifaqa üzv digər dövlətlərdə də hiss etmək olar. Polşa isə bu baxımdan xüsusilə diqqətə saxlamaq lazımdır. Digər dövlətlərdən fərqli olaraq Polşa ittifaqdan aldığı dəstəyi çox yaxşı istifadə etməyi bacarır. Ukrayna müharibəsi isə Polşanı bir qədər də möhkəmləndirib. Burada həm siyasi, həm hərbi gücün artmasından söhbət gedir. Müharibənin ilk mərhələsində əlindəki köhnə silahları Ukraynaya yardım kimi təqdim edən Polşa, NATO və ittifaqın dəstəyi ilə hərbi təchizatını yenilədi. Polşanın coğrafi mövqeyi də onu əhəmiyyətlidir. İndiki vəziyyətdə post-ittifaq dövründə Polşa Avropanın əsas siyasi güclərindən birinə çevrilmək potensialına malikdir. Belə dostlar, düşünürəm gündəmdə olan əsas məsellərə toxuna bildik. Bayaq da qeyd etdiyim kimi, növbəti videoda Gürcüstandakı proseslərin Ermənistana təsirlərindən danışacağıq. İzləyicilərimiz sizə də maraqlıdırsa, High Club adlı Telegram kanalımızı izləməyi unutmayın. Doğrudur, -doğru orada da son vaxtlar aktiv şəkildə postlar paylaşa bilmirik, amma çalışacağıq ki, Telegramda da daha operativ olaq. Başqa mövzaya görsəcəyik. Hələlik.